Dənizkənarı Bulvar İdarəsi Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının növbəti il dönümü münasibəti ilə himnimizi birgə oxuyaq adlı flashmob təşkil edəcək. Dənizkənarı Bulvar İdarəsinin mətbuat xidmətindən bildiriblər ki, layihə çərçivəsində vətəndaşların, xüsusilə gənclərin iştirakı ilə Azərbaycan Respublikasının dövlət himni bulvar ərazisində canlı ifa olunacaq. Dənizkənarı Bulvar İdarəsinin həyata keçirdiyi layihələr içərisində azadlığımızın, suverenliyimizin simvolu olan dövlət atributlarının mahiyyətinin və əhəmiyyətinin təbliğ olunması, vətəndaşlara, xüsusilə gənc nəslə Azərbaycan bayrağına, gerbinə və himninə hörmət hissinin aşılanması, cəmiyyətə vətənpərvərlik ruhunun möhkənləndirilməsi mövzusunda tədbirlər mühüm yer tutur. Qeyd edək ki, flashmob ayın 28-də saat 16:00-da Dənizkənarı Milli Parkda, Aznev Meydanı ərazisində təşkil olunacaq.